Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wassalatu wassalamu ala ashrafil anbiya'i wal mursalin. Nabiyyina Muhammadin wa ala alihi wa sahbihi ajma'in. Amma ba'd. Deməli əz qardaşlar, Allah Subhanahu va taala bizləri qardaş elib. Və qardaşlıq niaməti böyük bir niamətdir. Allah Taala buyurur ki: "İnnamal mu'minuna ikhwa". Həqiqətən məmlər qardaşdırlar. Peygamber sallallahu alayhi ve sellem buyurur ki: "Əl-müslimü əxül müslim". Əxül müslim. Səmmənin müsəlman, qardaşıdır. Ona zülm etməz. Ona ədavət bəstə, məzərə düşməyin, məzərə ona buğz etməz və s. ona paxıllıq etməz. Belə gəlir: "Ey Allahın qulları, qardaş olun." Necə hər hissədə gəlir, rivayətlərdə gəlir. Bu onun göstərir ki, İslam qardaşlığı böyük bir nemətdir. Və hər bir müsəlman İslam qardaşlığına diqqət etməlidir, qayğı göstərməlidir, bu nemətin qadrını bilməlidir. Çünki bizi başqa qövmələrdən fərqləndirən bax belə bu qardaşlığımızdır. Bütün millətlər bizə buna görə baxılıb həsəd eləyirlər. Bizdə olan mehribancılığı, bizdə olan qardaşlığı, qayğını görüb həsəd aparırlar. Çünki onlarda belə şey yoxdur. Bir ölkədə bir müsəlmanın başına bir müsibət gələndə digər ölkədəki müsəlmanlar buna görə narahat olurlar. Üzümə əziyyət çəkirlər. Bunlarda bu şey yoxdur hər özü üçündür. Onlarda hər özü üçündür, lakin bizdə elə deyil. Bizdə müsəlmanlar bir cəsəd kimidir. Cəsəd bir sətdən biri yednəyəndə hər yer əziyyət çəkir. Və bu böyük bir nemətdir. Və bu nemətin təbii ki, qardaşlıq neməti, dostluq, yoldaşlıq neməti. Bunun ədəbləri var, qardaşlar. Hər kəs bunu bilməlidir. Kimnəsə dostluq edirsənsə, kimnəsə qardaşlıq edirsənsə ədəblər var. Bu ədəblərə riayət etmək lazımdır. İnşallah ki, o ədəblərdən bəzilərini oxuya ki, bizə faydalı olsun və qardaşlarımızla, dostlarımız, yoldaşlarımız ədəbli olaq. Bunu beləəndən sonra rahat olacaq inşallah. Deməli əziz qardaşlar, Dostluğun ədəbləri, qardaşlığın ədəbləri çoxdur. Və şək yoxdur ki, bu böyük bir nemətdir, dostluq, qardaşlıq və həmişə mühim bir məsələdir. Və hər bir insan da ictimai insan, yəni insanlara qarışan hər bir insan dostsuz, yoldaşsız keçinə bilməz. Hər kəsin dostu olur, hər kəsə bir yoldaşı var. Bunsuz yaşamaq olmaz. Və Peyğəmbər sallallahu alayhi və sallam da buyurur ki, kişi dostunun dilindədir. Baxsan ki, kimlə dostluq edir. Buna görə insan dost seçəndə fikir verməlidir. Əlqərəz, yəni bunun Onsuz keçilməyə bilmər həyatda. Dostsuz yoldaşsız sən qala bilməzsən. Həm salatələ buyurun ki, yəni öz peyğəmbərinə, rəsuluna tövsiyə edərək öz dostları, yoldaşları ilə gözəl davransın deyə, onlara qarşı xeyr xəf olsun deyə Allah Taala da öz peyğəmbərinə tövsiyə edir ki, fa'fu anhum vəstəğfir lahum. Onları əff et, onları bağışla, onlar üçün bağışlanma dilə. Vaşəvirhum fil əmr, mə bilin gördüyün zaman onlarla məsləhətləş. Görsən, yəni hər kəsin yoldaşa ehtiyacı var. Əs-sülan Allah təala buyurur ki, "Fə izə azəmte fe təvəkkəl alə Allah" və bir şeyi etməyə qərarlaşdırdığınız zaman artıq Allaha təvəkkül edin. Yəni el qararası insanın yoldaşsız, dostsuz keçinə bilməz. Sənin dosta, yoldaşa, qardaşa ehtiyacın var. Onun məsləhətlərinə ehtiyacın var və s. Bunsuz yaşamaq olmaz. Və ona görə də gəlin bəzi ədəbləri oxuyaq görək, qardaşlarımızla, yoldaşlarımızla, dostlarımızla hansı formada rəftar etməliyi, ədəblər hansılardır, hansı ədəblərə riayət etmək lazımdır. Birinci adəblərdən qardaşlar, gözəl əxlaq. İnsan gələ qardaşına, yoldaşına qarşı gözəl əxlaqlı olsun və Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurub ki, yəni insana verilmiş ən böyük xeyir nədir? Gözəl əxlaqdır. Ondan gözəl bir xeyir verilmiş olmaz insana Allah tərəfindən. Və ona görə də insan gələ gələ gözəl şəkildə insanlarla müəmmeləhsə, öz dostları ilə, öz qardaşları ilə və Allah Rəsulə buyurur ki, və xaliqin nəs bi xuluqin hasen idə sahabi tövsədir insanlarla gözəl şəkildə rəftar elə. Deməli insan gələ öz qardaşlarına dostlarına qarşı ədəbli olsun. Ələfsizlik göstərməsin, gözəl əxlaqlı olsun. Nə qədər gözəl əxlaqlı olarsansa, arada sevgi, məhəbbət daha çox artar, hörmət, izzət daha çox artar, qədir-qiymət daha çox artar. Fikirləşmə, dostunu, qardaşını istəyimi deyə bilərəm. İnciyəndir, xeyr, ədəbli olmaq lazımdır. Xüsusilə dostlarınla, qardaşlarınla. Həm sədəblərdən, qardaşların, dostların xətalarına göz yummaq Nə mənada? Yəni söhbət hər xətadan getmir. İndi elə şeyə bax, insanın bilirsən, xasiyyətində müəyyən bir mənfi cəhətlər var. Buna görə sən ondan uzaq durmalısan. Göz yumaraq bir dənə səf hərəkət elə, hə, buna görə qardaşı tərk edim, üstünə qışqırıb bağırsam, incidim yox. Müəyyən xətələr var ki, onsuz alınmır. Hər bir insan xəta eləyəcək. Davranışında, hərəkətində müəyyən cüzü xətələr ola bilər. Mən təbii ki, böyük münkərlərdən danışmıram. Sizdə əqidə məsələsi olsun, sizdə haramlar olsun, yox. Bundan danışmıram. İndi hər hansı bir mənfi cəhəti var. Hər də bir müəyyən xüsiyyətlər var ki, sən onu bəyənməyə bilərsən. Yandadır bir səhvlər eləyə bilər. Buna görə bunu tərk eləyim, bunu uzaqlaşdırım, evliyim, azarlayım, qınayım, yox, belə yox. Müəyyən xətalara göz yummaq lazımdır. Və Fudel ibn İyyat da gözəl bir söz deyir. Deyir, mərdlik, cəngavərlik qardaşların xətalarını əfvelə başlamaqdır. Hər şeyə görə qardaşın üstə düşmək lazım deyil. Dostun üstən düşmək lazım. Arada göz yummaq insan gələ özün ar arasında qafilliyə vurur. Buna təhaffür deyirlər hər məsələyə görə üstünə düşüb hücum eləmək lazım deyil. Arada göz yummaq lazımdır. Və həmişə İbnül Ərabi, rahimahullah, İbnül Ərabi belədir. Mələki məzəbin böyük alimlərindən olub. Var İbn Ərabi, var İbnül Ərabi. Əlif lâmlənd bu. Əlif lâmsiz bir sufi fərdindən olub, qatı sufilərdən, hətta bəzi alimlər səhv etsə ona kafir də de deyiblər çünki çox böyük münqər sözlər deyib etiqad məsələlərində Rəbb ilə bağlı. Hələ-gərək bu İbnül Ərabi idi. Bu Mələki məzəbin böyük imamlarından olub. O deyir ki, qardaşların xətalarını unut ki sənə olan məhəbbətləri uzun olsun. Yəni hər xırda şeyə görə dostun qarşısına üstünc yummaq lazımdır. A sən niyə bunu belə də? Niyə belə də? Dedi də indi olur da bəzi insanı görsən arada fikirləşməndən səbir söz deyə bilər, xata eləyə bilər. O xataların üstünc keçmə göz yummaq lazımdır. Ha bu ədəblərdəndir. Gözüm ki deyir, xətalarını unut ki sənə olan məhəbbətləri, sevgiləri davamlılıqla olsun. Ümidə hər dəfə qınansan, hər sözü o ilişsən Artıq arada hörmət izzət qalmayacaq, dostluq mehribancılıq qalmayacaq. Yanıba gəlməyən əşi bir söz deyən kim adamın ağzından vurur. Yanıba gələr, əlbəttə gəlməyəcək. Ona <yükləri> bu ədəblərə riayət etmək lazımdır. Növbətə ədəblərdən qardaşların əyiblərini örtmək və bu əyibləri düzəltməyə çalışmaq lazımdır. Nədir ki, səlәflərdən deyillər ki, mömin qul öz qardaşlarının üzürlərini axtarar, yəni üzür gətir, lakin deyir münafıq qardaşların əyibini axtarar. Sən xəta edəndə onun üzür gətir, bəlkə bilməyib Bəlkə belə eşidir, bəlkə başa düşmür, bəlkə mən səhv görmüşəm. Ona görə insan göz qardaşlarının əyiblərini görəndə onu örtsün və düzəltməyə çalışsın və üzrxaqlı etdiyi zaman görə üzrünü də qəbul eləsin. Bu əyibləri düzəltməyə çalışın ki, onda bu əyiblər qalmasın. Həmçinin ədəblərdən dinində etibar etdiyin, dünyavi etibar etdiyin kəslərlə yoldaşlıq elə. Bu da öz ədəblərindəndir. Dost seçməkdə, qardaş ədəblərində hər kəslə dostu yoldaşlıq eləmək olmaz. Elə kəslər otulduğu zaman ki, dinivi və dünyavi ona etibar edə biləsən, ona güvənə biləsən. Allah Tala buyurur ki, "Təcədu qəuman yu'minun billahi wal yawmil axir, yu'adun man hada Allahu wa rasuluhu." Allaha və axirət Allah Allah gününə iman gətirib belə bir qöm tapmazsan ki, onlar Allah və arasına qəhrə sıxanlarla dostluq etsin. Bu möminə yaraşmaz. Dinivi və dünya, dinində və dünyanda güvəndiyin, etibar etdiyin insanlarla oturdur. Dünya əhlindən sənə dost olmaz. Necə burada müəllif buyurur. Thinkonda nəyə hər istidir? dünyanı əldə etməyə, dünyanın yığımağa, səni dünyaya yönəldəcək. Lakin axirət qardaşları nəyə hərisdir? Səni axirətə sevdirsin, axirətdə tələb etməkdə, nicaat tapmaqda, sənə yardım etməyə həris olan görə insan gərək. Dünya qardaşları ilə yox, yəni dünyəvi insanlarla yox. Axirəti sevən, axirət üstün tutan insanlarla gərək, otursun, otursun, dursun. Bax ona görə bax sələflərdən biri deyə həmişə öz dostları ilə, yoldaşları ilə ayrılandan sonra ona belə tövsiyə edər. Deyər ki, Belə kəslərlə dostuq et ki, sənin zahiri halına görə ondan salamat qalasın. Yəni hər şeyə görə sənin üçün danışmasın, orada-burada eyblər vurmasın və həmçün sən onun dostluğu səni xeyirə yönəltsin və onunla qarşılaşdığın zaman, onu gördüyün zaman səni Allah xatırlatsın. Belə insan səbəbi bu üç ləsf varsa insanda, bax beləliklə dostuq eləyib otub durmaq, qardaşlıq etmək lazımdır. Həmçinin ədəblərdən, gələ bir müsəlman öz qardaşlarında olan naimətə görə ona həsəd aparmasın. Çünki Allah Tala bilirsə, ruzunu bölüb malı mülkü bölüb hər kəsə bircür verib, düzdürmü? Birinə az verib, birinə çox verib. Məsələn, qardaşında bir mal mülk görəndə, bir nə hər hansı bir niyəmat görəndə fərqi yoxdur növündən aslı olmayaraq. Gərək o niyəmatə görə ona həsrət aparmıyansan, əksinə müsəmanın yaraşan nədir? Əgər qardaşında dostluq etdiyin dostunda və ya qardaşlıq etdiyin bir qardaşında bir niyəmat varsa, Allah həm də etki Allah Tala qardaşına niyəmatı verib. O niyəmatı ona bəxş edib, buna görə sevinməlisən. Yoxsa yahudlar kimi olmaq lazım deyil. Dizə ki, Allah ondan haqqında buyurur ki, Am yahsudun an-nasa ala ma ataahumullah min fadli ma'r onlar <laughs> Aleykum selamun ve rahmetullah Dirməgər onlar Allahın öz dətfindən o insanlara verdikləri naimətə görə onlara həsəd mə aparırlar. Yahudilər belə idi. Müslümanlara və möminlərə bir naimət verildi zaman onu həsəd aparırdılar və digər insanlara bir naimət verildiyi zaman ona görə həsəd aparırdılar. Ona görə mömin göz qardaşına verilmiş naimətə görə həsəd aparmasın ki, yahudilərə bənzəməsin. Həmçinin ədəblərdən qardaşlarım, yərə qardaşının həyəli olasın hayaanı gütmək lazımdır. El haya min el iman, haya imandandır. Mənim üçün peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qəbrimində salih bir insandan haya etdin ki, mə Allahdan da həyalı et. Haya et. Təbiq odur ki, insandan daha çox həyətməyə lazım yox, Allahdan həyət daha əzəmətlidir, lakin Allah rəsul burada məsələni izah eləmək istəyir yəni ki, kimlən ki həyətləmirsən bir salih insandan, yanında artıqsı danışmırsansansa həmişə Allahdan da elə həyəyələn. Və insana gərək qardaşlarına qarşı, öz dostlarına qarşı həyalı olsun. Həm həyanı güdmək lazımdır. Həm də ədəblərdən qardaşlara qarşı, öz dostlarına qarşı, insanın təbəssümlü olması, danışdığı zaman gözəl kəlimələrdən istifadə etməsi, qəlbinin geniş olması. Bəzi insanlar var, görüşdüyün zaman, qarşısı zaman heç va təbəssüm üzündə görünməsə. Sanki buna borcun var və ya buna əziyyət vermirsən. İnsan təbəssüm etməlidir. Görüşdüyün qardaşa təbəssüm elə. Göyələk fikirləşməsin ki, görürsən, bunda mən arasında nə var ki, bu mənə qarşı belə qaş qabaqdır. Təbəssüm etmək özü nədir? Müslüman üçün bir sədaqətdir. Və Allah Rəsulullah sallallahu əleyhi və səlləm kişilərdən bir kişi idi. Ayşə hanımımız deyir, lakin o hər kəsə qarşı dey təbəssümlü olardı. Hər kəsə qarşı. Ona görə təbəssümlü olmaq, gözəl kəlimələrdən istifadə etmək, danışanda yormamaq, həmişə gəlbin genişliyi müslümanlara, dostlarına, yoldaşlarına qarşı bu nədir? Bu qardaşlığın, dostluğun ədəblərindəndir. Həmçinin ədəblərdən qardaşlarım, insan dostuna qarşı, yoldaşına, qardaşına qarşı gərək qalbi təmiz, salamat olsun. Həmçinin dili də gələ salamat olsun qalbin ona qarşı kin ködərət bəsləməsin, nifrət eləməsin. Onda olar neməti görə həsəd aparmasın. Həmçinin dili də gəl salamat olsun, onun gıybət etməsindən mamnıq eləməsin, onu təhqir eləməsin, söyüməsin və s. Allahın bu ayədə keçdiyi kəsədən olsun. İlla mən ətəllah bi qalbin salim. Yalnız salamat qəlblə gələnlərdən başqa. Bunlar necə tapacaqlar? Və insan da qalbi gələ bütün müsəlmanın qarşı, xüsusilə dostlarına qarşı, yoldaşlarına qarşı salamat olsun. Əgər sən bu gün məğənin qarşısında otub durursansə, yoldaşlıq dostluq edirsənsə, sənin qalbin onlara qarşı salamət olmalıdır. Kimbəsə mənəsin düşmənincə eləməməlisən, həsəd aparmamalsan. Həm də dil də salamat olmalıdır. Həmçinin ədəblərindən qardaşlarım, söz verə, söz verdin şeyə xilaf çıxmamaq. Gələr bir kişi öz yoldaşına, dostuna və ya qardaşına nəsə söz verirsə, gələr vədinə xilaf çıxmasın. Çünki vədə xilaf çıxmaq bilirsiniz, münafıqların əlamətlərindəndir. Məşhur hədisə görə ki, 3 şey var ki, nifaqdandır. Onlardan biri nədir? Vədinə xilaf çıxmaması. Söz verirsənsə, əməl elə. Vədəyə və xilaf çıxma. Həmsin baxın görün. İmam Səvri, rahimehullah deyir ki, deyir, xilaf çıxacağın vədi vermə. Yoxsa deyir, onun sevgisi nifrətə dəyişəcək, çevriləcək. Hər dəfə söz verirsən, əməl eləməsən, söz verirsən, əməl eləməsən, söz verirsən, əməl eləmirsən, artıq bunun sevgisi nəyə dəyişəcək sənə qarşı? Nifrətə dəyişəcək, nifrətə çevriləcək. Ona görə insan görək söz verdiyi şeyə xilaf çıxmasın, vəd edən xilaf çıxmasın, xüsusilə dostlarına və müsəlman qardaşlarına qarşı. Həminsin qardaşlığın ədəblərindən utanacağın, həyə edəcəyin kəslərlə yolaşıq elə. Utanacağın, həyə edəcəyin kəsdən oturdur. Bəzi insanlar var ki, bax görürsən, el insanlar var ki, onların yanında həyə etməsinə gəlir danışır. Nə gəlir danışır, nə gəlir elə həyə eləmir. Utanmır. Və bu dostluğun faydası yoxdur. Və belə dostu uzun çəkməyəcək. Mən zəminəki təətilər nədir deyincə müəllif buyurur. Deyir, ən əzəmətli təətilərdən biri odur ki, sevimli təətilərdən biri odur ki, insan gərək utanacağı kəslərlə oturub dursun. Yəni sən əgər məsələn oturmusan burada. Əgər Yusufdan həyə edib bir şey danışmayacansan, çünki ayıb bir şeydir. Artı hərəkət edə bilmədinsə, onda bəli Yusuf kim adamı oturub durmaq lazımdır. Bu səni həyalı olmağı öyrədəcək. Bu sənə münqər əməllərdən çəkinməyi öyrədəcək. Yoxsa sən məsəl oturmusan bir kəsin yanında, yoldaşıq edirsə, utanmırsan, yanında nə qədər danışırsan? Tehirsən, gülürsən, Lətifə danışırsan, artıqsa ki, hərəkətlər edirsən, münker əməllər edirsən, utanmırsan. Niyə? Çünki utanan insan deyil bu. O gündə həyəy itmirsən. Elin salan deyil, yoldaşlıq elə mədəbdən deyil. Utanacağın kəssələrlə oturduru ki, səndə də o əyiblər düzəlsin, həyəy eləyəsən. Yoxsa deyirsən, hər kəsdən kimləng gəldi, xüsusilə utanmadığın, çəkinmədin adamla otub dursan, əksinə bu səni başqa böyük münkərlərə apar çıxaracaq. Həmçinin ədəblərdən qardaşlarım, Səninlə qardaşın yoldaşın aranda olan məhəbbəti artıracaq şeyləri etməyə həris ol. Onları əldə etməyə həris ol. Ömər ibn Xattab deyir ki, üç şey var ki, səninlə qardaşın arasında olan məhəbbəti artırar. Onlardan biri deyir, qarşılaşdığın zaman salam ver və həmçinin məclislərdə onun üçün yer elə. Üçüncüsü də buyurur ki, onu gözəl adlarla çağır. Doğrudan da elədir, bax. Allah rəsulü nə deyir? Sallallahu əleyhi və səlləm. Dirsele bir şey gəldimmi ki? Ürgədimmi ki? O nə etdiyiniz zaman aranızdakı olan sevgi Məhəmməd artar. Bir-birin sevəcəksiniz. Nə deyir? deyir Əfşüs salamə beyn. Aranızda salam yayın. Deməli, salam yaymaq, salamlaşmaq görüşün zaman bu iki müsəlman arasında, iki yoldaş arasında sevgi məhəbbəti artırar. Həmçinin məclislərdə yer elə. Mi? Gördün kimsə gəlib qardaşdır, dostdur, yoldaşdır. Ona yanında yer elə. Dinə yəni, qarəkər otur yanımda, sənə yer elə. Ona geniş yer ver. Bu nəyi göstərir? Bu onun göstərir ki, sən ona dəyər qiymət verirsən. Düzdür? İnsan kime öz yanında yer eləyər? Kim üçün durura baxaq, gəl otur müəllim, nə məndən orada oturum. Onu kim eləyər? Hörmət elədiyi, dəyər verdiyi, düzdürmü? Qiymətləndirdiyi bir insan üçün bunu eləyər. Yoxsa hər adam görürsən, sən yer eləmirsən. Amma gə sən yoldaşınla bir müsəmmən qardaşınla aranda olan məhəbbətin artmasını istəyirsənsə, deyir məclislərdə onun üçün yer elə. Bu sənin ona nə qədər dəyərləndirdiyini, nə qədər ona qiymət verdiyini göstərir. Əgər bu gün Abləzə gəlirsə, desəm qarışqa otur yanım yanda. Bir də yer eləyeyim, bir də qadaş oturur. Bu onun göstərir ki, Sənin Abuləzə qarşı olan məhəbbətə sevgin böyükdür. Həmişə gözəl adla çağırmaq. Bəzi insanlar var, zarafatda olsun, evinizə bir gəldisən, olmaz qardaşım. Onun sevdiyi, sevindirəcəyi adlarla çağırır. Xüsusilə məsələn kuniya ilə çağırmaq. İndi adəb-ül-də bu ərəblərdə bu var. Ərəblər hörmət etdiyi şəxsə, təqdir etdiyi şəxsə kuniya ilə çağırır. Məsələn Abu Əhməd. Hə? Abu Əli, məsəl üçün. Abu Zeyd, məsələn belə. Niyə belə çağırırlar? Bu hörmət əlaməti də ərəblərdə. Sevgili adlarla çağır Allah. Hoşladığı adla. Yoxsa bəzən necə adlarla çağırır, necə gəlir ləqəblərlə. Deyir ki, bu ədəbdən deyil. Bu yoldaşlığın uzun çəkməyəcək. Yoldaşlığının, dostluğunun, qardaşlığının, qardaşlığının uzun çəkməyini istəyirsənsə onu sevindirəcək, xoşuna gələn adlarla çağır. Sən xoşlarsan, sən kimlə pis adlarla çağırsan, məsxərə ilə olsa da belə, zarafatla olsa da belə, əlbəttə sevməzsən. Deməli sən də qardaşlarını gözəl adla çağır gəşəng ləqəblərlə sayırsan, necə gəldi? Bəzi-bəzi ləqəblərdən istifadə edirlər, adlardan deyirik ki, bu olmaz. Hətta zarafatda da belə deyirik ki, olmazsın, sənin dostun sonda davamiyyətli olmayacaq. Həmçinin qardaşlarım, ədəblərdən qardaşının, dostunun, yoldaşının sözün yaxşı yeriyəsi. Bir dənə söz deyəndə yüz yerə yozuruq. Olmaz. Əgər onun sözündə yaxşı məna varsa, yaxşı tərəfə gözmək olarsa göz. Yoxsa bəzi adamlar var, bir söz deyəsən yozur. Bunun üzərində əqədə mənhec qurur. Dost və düşmənçilik qurur. Deyirik bu hamısı bədbəxtlikdir. Bu ədəblərdən deyil qardaşlığın dostluğunun ədəblərindən sayılmaz. Bir qardaşın dostun bir söz dedisə, yaxşı tərəfi varsa elə yaxşı tərəfini göstərən, yox bu bunu qəsd eləyib. Bunu demək istəyib. Yoxsa mənfi yerə gözbağa nə var ki, bunu hamı bazarır. Və bu da ədəblərdən də ki, fikir verəsən, hara gözlərsən sözü. Həmçinin ədəblərdən qardaşım, qardaşların, yəni qardaşlıq etdiyin, yoldaş etdiyin insanların bir məcə şəhət adamların adlarını bilmək, həmçinin elə gələndə atalarının adlarını bilmək Mənzilini yaşada yer tanıma, bu hamsı ədəbdəndir. Nəyə görə? Sən yə, əgər onun adını bilsən, onun validənin adını bilsən, dostunun, əməsinin adını bilsən, onlarla qarşılaşsan, onları tanısan, sən onlara hörmət edirsən, bu nəyi göstərir? Sənin ona olan hörməti və qiymətini, dəyərini göstərir. Ona görə İbn Ömərə görərsən, İbn Ömər Rəhiməhullah, Radiyallahu anhu, atasının dostları ilə həmişə yaxşı rəftar edər. Deyək ki, bu mənim atamın dostu, atama olan yaxşılıqdır. Sən də yoldaş etdiyin, qardaş etdin kəsəri kərə tanıyasan beləsən. Sən onlara hörmət edəndə bu o deməkdir ki, sən özün o qardaşla özünə dəyər verirsən, hörmət edirsən ki, onun yaxınlarına da belə hörmət edirsən. Atasını tanıyansansa, qardaşını tanıyansansa, əmisini tanıyırsa və tanımaq həris olmaq yaxşıdır ki, sabah qarşılaşdığın zaman beləsən kimin atası, kimin qardaşı, kimin əmisidir. Sən ona yaxşılıq edəndə bu nə göstərir? Göstərir ki, sən elə o qardaşına və özünə qarşı yaxşılığın, ona qarşı sevgi, məhəbbətindir və bu da qardaşlar arasında ədəblənd sayılır. Həmçə ədəblərdən sayılmasın, qarşılaşığın ədəblərindən qardaşlığı davamlıqda aparmaq, davamlıqda etmək. O qardaşlığı qırmamaq, pozmamaq, yoldaşlığı pozmamaq. Bəzi insanlar var. Yəni o ancaq məktəbdə nədir, kimləsə tanış olmaqdır. Hə bir məclisə tanış oldu filan qardaşla. Bir müddət yoldaşlıq edir, sonra tərk edir, gedir başqası ilə yoldaşlıq elməyə. Bir müddət bu ilə yoldaşlıq edir, bunu da tərk edir, bezir bundan, gedir başqasını yoldaşlıq edir. Yəni belə adamdan yoldaş dost olmaz. Ədəblərdəndir ki, kimlənsə qardaşlıq, dostluq edirsənsə axıra kim elə? Davamlıqda elə və hər şeyə görə 3 gün bu ilə bu getdi bezdi bununla. 5 gün onunla dostluq edir, bu ilə də usandı, bezdi. Ona görə alimlər deyirlər ki, məlul insan, məlul insan, dost olmaz. Yəni məlul nədir? Bec kimiş, usanan. Bir adamla bu bir müddət, çox müddət dostluq edə bilmədə bezir bundan. Gedir başqası ilə. Beləsin həyatda heç dostu qalmaz, dost olmaz, yoldaşı olmaz. Belə qardaşlıq eləməy olmaz. 5 gün səni tanıdım, 5 gün qardaşın dostluq etədim. Ha, bundan sonra bezdim bundan. Getdim 10 gün elçilindən, 15 gün, nə bilsin, Vüqarla, o bilsin, o bilsinlə belə yoldaş gələməy olmaz. Belə insanlardan bezən adamlardan, insanlardan yorulan adamlardan heç vaxt sənə dost, yoldaş ola bilməz. Dostluq, qardaşlıq gərək uzun müddətdə olsun. Və sözsüzdür ki, bilirsə ki, əməllərin də ən xeyirli sancıdır. Az az, az olsa da belə davamlılıqdadır. Və Allah da bu əməlləri, belə əməlləri sevir. Deməli, dostluq edəndə çalış, dostluğun davamlılıqda olsun. 2 gün qardaşlıq elədim, sonra bundan sonra da qutardım bu ilə getdim, o bilsin yanında belə İnsandan qardaş olmaz, dost olmaz. Həmişə qardaşlar ədəblərdən, qardaşlara qarşı, dostlara qarşı təvazökâr olmaq, onlara qarşı təkəbbürlüyü tərk etmək. Və Allah Rəsulullah sallallahu alayhi və sallam buyurur ki, Allah deyir mənə belə vəhyi etdi, mənə vəhyi etdi ki, bir-birinizin qarşısında övünməyəcək qədər bir-birinizə qarşı təvazökâr olun. O hətta təvazökâr ol ki, ta ki bir-birinizin qabağında övünmür, fəxr eləmirsiniz. Mən falan kəs, mən falan kəsən kəs, verəm. Yox təvazöşər olmaq lazımdır. Allah da Allah Sübhana və Taala peyğəmbərə və bizim ümmətə bunu əmr edib. Təvazökar ol, qardaşlarına qarşı təvazökar. O həddə ki, ta ki bir üzün qarşısında öylünüb bir-birə qarşı fəxr etməyəcəksiniz. Həmçinin adəblərdən qardaşım, köhnə dostluğu, məhəbbəti qoruyub saxlamaq. Görürsən, məsəl bir müddət kimləsə yoldaşlıq eləmsən, aramızda dostluq olub və ya qonşu olunub, arada məhəbbət, sevgi, məhəbbət, dostluq olub. Bu gedir, çıxı gedir, köçür gedir başqa yerə. Bir müddət sonra uzun müddət susan biri ilə qarşılaşırsan. Artıq qarşıçı qarşılaşırsa, demək ki, bu falan kəs idi, qonşum idi. Yox. Ədəblərdən ki, gedib ona yaxınlaşıb onunla köhnə dostluğu, qardaşlığı, qardaşlığı xatırlıyasan, o məhəbbətə geri qaytarasan. Ona ola bu məhəbbətini, sevgini görə göstərəsən. Bu ədəblərdəndir. Nə olsun, nə baxsa 15 il bundan qaba mənim qonşum olub. Bir qardaşdır və bir dostun olub. Yolda görəndə heç şey, falan kəs idi, yox, olmaz. Ədəbdəndir ki, o qardaşın yanına O yoldaşın dostuna gedib ona olan məhəbbətini sevgini daha da yenə göstərəsən. Bax Peyğəmbər sallallahu əleyhi və səlləm həyatına fikir ver. Bir gün yanında bir qoca qadın gəlir. Allah rəssi onu qarşılayır. Onu qarşılayır. Ona ikram edir, yaşlıq edir, hörmət edir. Qayğı göstərir. Ayşə namazı ki, bu qoca qadın kimin səngəyəma gəlsin, ona qarşı belə hörmət edir, ona ikram elədin və s. deyir, bu Xadicənin zamanında bizə gələrdi. Dür? Deyir, Xadicənin vaxtında deyir, bizə gələrdi. Xadizənin rəfiqəsinə illər sonra Xadizə görə bunlara gələn qadına görə necə hörmət edir. Sonra mə Allah rəsul buyurur ki, va inna husnal ahdi lemin al-iman. Gözəl əhd ilmandandır. Yəni sən kimləsə əhd bağlamısansa, tutaq həyat yoldaşımdır. Əhd bağlamısınız. Bir-birə qarşı qayğı göstərəcəksiniz. Bir-birin əzizlərini sevecəksiniz, hörmət edəcəksiniz. Əgər bu əhdin varsa, bu əhdi qoruyursansa bu immandandır. Gör Xadizə ilə evləndi, Xadizə dünyasını dəyişdi. Bir müddət Xadizədan yəni Allah rəsul ev, evli qalmadı. Sonra getdi Mədənə. Mədənədə evləndi. Ailə həyatı burdurdu. İllər sonra bir qadın gəldi. Kim idi? Xadijənin rəfiqəsi idi. Ona qarşı qayğı göstərir. Demə indi Xadijənin tanışı idi ki, münsə gəlib ha, hə, gəlib ki, yox. Ona qayğı göstərir. Ona sevgi, məhəbbətin göstər. Niyə? Xadijənin zamanında deyir bizə gələrdi. Bax, bu ədəblərdəndir. Köhnə yoldaşın, dostun da, qonşun da olsa belə görmüsənsə, yan keçməişi falan kəs idi. Bir vaxt vaidi qonşum idi. Yox. Ədəbdən ki, köhnə sevgi məhəbbəti yenə səni göstərəsən. Həmçinin qardaşlar, ədəblərdən sirləri qoruyub saxlamaq. Ədəbdəndir ki, qardaşın sənə verdiyi sirri qoruyub saxlayasan, onu ifşa eləməyəsən. Ola bilər dostun, qardaşın sənə bir dənə həv sir verib. Səndən tələb olunanda o sirri qoruyub saxlamaq, onu heç kəsdə ifşa etmə, bildirməmək. Ona ki, bas aləmlərdən biri buyurur ki, deyir ki, saf Saf qəlblər, yəni saf insanların qəlbləri sirlərin qəbrləridir. Sirlərin qəbrləridir. Bir kişi öz dostuna bir sirrini deyər. Və sonra ondan ayrılanda deyər ki, bu sirdə saxladın? Hifslədin? Deyər ki, artıq unutmuşam. Yəni elmis mənə deməmisən. Bax, həqiqi sirri saxlamaq belə olar. Beş də qaba sənə bir sirrini verdi, sonra ayrılan sonra deyər ki, artıq yadda saxladın? Deyər, "Yox, artıq unutmuşam." bizmə nədiməmiz. Və indi bax qəbilə insanların qəbrləri, sirrlərin qəbrləridir. Dedi bu target, artırsan bunu ifşa etməməlisən. Unutma, hesab et ki sənə ümumiyyətlə bu sirrini sənə söyləməyib. Bax bu qardaşlığın, dostluğun ədəblərindən ki, onun sirrini qoruyub saxlayasan. Həmçə bax ədəblərdən onu özündən üstün tutmağın. Ola bilər nəyisə ehtiyacı var. Sənin də ehtiyacın var məsəl belə bir şey, onun da ehtiyacı var ki, onu özündən üstün tut dünyə sahabelər bir-birinə qarşı belə idi. Muhacirlər, Ənsarlar bir-birinə qarşı belə idilər. Allah da onları tərifleyir və buyurur ki, onlar haqqında "Və yu'thirūna 'alā anfusihim walaw kāna bihim khaṣāṣa." Özləri ehtiyat sahibi olduqlarına baxmayaraq, o qardaşlarını özlərindən üstün tutdular. Kimlər? İcizət edənlər, məndədə olanlar muhacirlərə qarşı belə idilər. Onları özlərindən həmişə üstün tutdular. Bu qardaşlıqdan dostluğun ədəblərindəndir. Həm səbəb qardaşa ədəblərdən qəzəblənməmək. Səbirli olma, qardaşına qarşı hər dəfə qəzəblənmə, dostuna hər dəfə qəzəblənmə. O da çox qəzəblənəcəksə artıq bu qəzəb nəyə çevriləcək? Düşmənçiliyə, ədavətə, fər şeyə yer dosta, yoldaşa qəzəblənmək olmaz. Ona görə də Allahın Rəsulu sallallahu əleyhi və səlləm sahəbə nə deyir nəsihətində? Tövsiyəsini deyir ki, qəzəblənmə. Üç dəfə deyir qəzəblənmə. Çünki qəzəb şər gətirir. Düşmənçilik ədavət gətirir. Ola bilər biz sevimli dostumuzdur, yoldaşımızdır, qardaşımızdır. Qəzəblənmə ata sözü deyirsən, bu dostu nəyə çevirlər? Düşmən istəyə dəvətə çevirlər. Ona görə ədəbdəndikə görə qardaşlarıma qarşı, dostlarıma qarşı qəzəblənməyəsən. Həm də ədəblərindən qardaşdır. Daima onların xidmətində dur. Həmişə qardaşlarınızın, dostlarınızın xidmətində dur. Yəni özünü dartma ki, əşyə və, və bunu özəyləsin. Mən nə edirəm ki? Bax ona görə bax sələflər həmişə bir-birinə qarşı belə eləyərdilər. Bəli, deyək ki, mən İbn Ömərlə səfərə çıxdım ki, ona xidmət edim, o mənə bir xidmət edirdi. İbn Ömərlə səfərə çıxır ki, ona xidmət eləsən yolda. Lakin de, o mənə belə xidmət edərdi. Allah rəsululu sallallahu əleyhi və səhəbindən idi. Öz əshablan, əsabına səhabələ qarşı həmişə xidmət göstərərdi. Onları yedizlərdi, onları qonaq qəbul elərdi, düzdürmü? Onların yüklərini daşıyardı, onları miniyə mindirərdi, yüklərini boşaldardı. Yardım edən həmişə xidmət göstərərdi. Həmişə baxsa hələflərdən ələsi olur, deyir ki, Həmşədir səfərə çıxanda qardaşları ilə dostlarına şərt qoyardı. Deyir, bir şərtlə sizlə mən səfərə çıxıram ki, mən sizə xidmət edəcəm. Dəssiniz anda sizin əlinizə su tökəcəm. Siz yoxdan oyadacağam, yüklərinizi boşaldacağam, min işinizi yedidib bitirdirəcəm. Sizlərə mən xidmət eləyəcəm. Bu şərtlə deyir, mən sizinlə səfərə çıxıram. Həmz ədəblərdən xeyirli günlərində də, şərli günlərində də, yəni müsibət halında da onların yanında olmaq, onlara onlar unutmamaq, onları sanki bu işdə onlara şərik olmaq. Ağır gözəl bir gün olarsa, bir xeyirli bir iş olarsa, sevinç günü olarsa onun yanında ol. Yəni bildiririk ki, mən də sənin bu sevinclə günündə sənin yanındayam. Mən də sənə görə sevinirəm. Səndə olan bu nemətə görə, bu sevinçə görə, hətta qəm-qüssə olanda, kədər olanda, sər xəstəliyi ilə istəyir, ölüm və səre müsibət olanda yanında ol. Sən də qəm-qüssə keçək qardaşım, sənin başa gələn müsibətə görə mən də hüzünçündəyəm, mən də qəm-qüssəçindəyəm, yoxsa deyib gülmə, getdi bu gün ziyət hesab olsa görsən kəf keft, kəfdədir. Belə olmaq lazım deyil. Sən öz hüzününü göstərməyin üçün qardaşım, sənin başına gələ biləcək şey mən də kədər içərisində, mən də hüzün içərisində. Bu da nədir? Qardaşlığın, dostluğun ədəblərindəndir. Həmçinin ona etdiyin yaxşı görüb başdan qaldınca eləmə, bu da ədəblərdəndir. O onu kiçik görmə, ona xor baxma, onu özündən aşağı görmə, bu ədəblərdəndir. Bir nəfər Abdullah ibn Ca'fərə yazır. Orva deyir ki, Deyir bir bir kişi Abdullah ibn Caferin yanına gəlir, bir kağız parçasında öz ehtiyacını yazır və onu qoyur onun oturduğu yastığın altına. Abdullah ibn Cafer də hələ Haşimi, Cafer ibn Talibin oğlu olur. Məddənədə yaşayanlardan olur, çox, yəni haşimlərdəndir. Çox səxavətli, çox kərim insanlardan biri olur. Bu insan da Tanir bunu amma o adamı tanıyır. Bir məktub yazır, onu qoyur yastığının altına. Öz ehtiyacını buna arz edir. Və Abdullah ibn Cafer də Yazğını çöndərəndə, çevirəndə görürük altında kağız var. Açır oxuyur həmin insanın ehtiyacı yazılıb. O da heç nə, kağızı oxuyandan sonra götürür bir rəmpulun kisəsi içinə. İçinə 5000 dinar pul qoyur. 5000 dinar. 5000 dinar isə nə qədər eləyir? Yəni 20 dinardan zəkat düşür. 20 dinardan zəkat düşürdü. Bu 5000 dinar pul verir ona. Pul verir və onu qoyur. Yazının altında üstündən də o yazığı kağız parçasını. Bu adam da gəlib mənə fikirləşir ki, Abdullah ibn Cafar deyir ki, hə, mövzunu atacağıq, hansına hə, ehtiyacım var, nədir? Hə, lazım da kömək eləyə. Mövzunu atacaq, görür heç də danışmır. Bu da görəndə ki, artıq bu dillənverdin darahatdır, deyir ki, yazsın qaldı baharsa. Sakitcən. O da yazsını qaldırıb görür ki, yazsın kağız parçasının altında pul kisəsi içində də 5000 dinar. Bu ədəblərdən də gərək Mən sensin də hardas ona etdin yaşlığı gələ danışmayasən. Adam var, nə isə kömək istəsən, gələsən, söz deyəsən. Ha hə, eləyirəm, narahat olma, mənliklə həll eləyəcəm işin olar, narahat olma. Nə lazımdır eləyər, cəmiətinsində sanki buna etdin yaşlıq danışmaq istəyirsən. İxlas. Ədəbdən deyil, bəlis, aslından belə ictihasdan deyil. Yəni bunu eləməsən gizincə sənin on aranda. Heçə bax bu bu şəxs elə đi kimi danışmır, müzakirə eləmir cəmiətində elə đi şey danışmaz. Və bu da ədəblərdən gələr, qardaşın gərək cavab çaşı başını qaldırsan etməyəcən, etdin yaşa gəl danışmıyasan, onu ona xor baxmıyasan, onu aşağı görməyəsən. İnsanadır lazım olan nədir? Yaraşandır ki, bir müsəlmana gələ qardaşdan yana həmişə təvəzzükar olsun. Etdin yaşa gəl ona heç vaxt danışmasın. Həmin bu ədəblərdən. Yaxşı işlər görməkdə həris olmaq qardaşlara qarşı. Onu etdiyin xeyirxah işləyə görə həris olmaq lazımdır ki, mən öz müsəlman qardaşlarıma, öz yoldaşlarıma, dostlarıma fayda verim. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: Bir müsəlman qardaşımın ehtiyacını ödəmək üçün onunla yanaşı getməyim, bir ay bu məsciddə etiqaf etməyimdən mənə daha çox yaxın, xeyirlidir, sevimlidir. Bir qardaşın ehtiyacını ödəməks üçün onunla çıxmağım, bu məsciddə bir ay öz məscidindən çıxıb Peyğəmbər məscidindən bir ay etiqaf etməkdən mənim üçün daha sevimlidir. Sən görə o etiqafda nələr qazanırsan? Səbəblər. Namaz qılarsan hər namazın 1000 namazdır. Tələvik qalacaqsan, hamı qunut tutacaq, dualəcəksən də dualara amin deyəcəksən. Quran oxuyacaqsan. Nə qədər fəzildir, nə qədər səadətlər var. Lakin deyilir ki, bir müsəlmanın ehtiyacı ödəməyənsə onunla yanışa çıxmağın, bir ay bu məsciddə etqaf etməyimdən daha xeyrlidir. İbn Abbas bir gün etqafdan çıxır. Deyilək hara gedirsən? Bilirsən, etqafdan çıxma olmaz. Üzr olmadan, şərli səbəb olmadan sən etqafdan belə çıxıb gedə bilmərsən. Gedim dən su içim gəlirəm, gedim bir dənə gəzim dolan, gedim dükandənə var, alım gəlirəm. Belə şey yoxdur. Etqava güldünüzsə etqavtdan çıxa bilməzsiniz. Qadınla yaxınlıq eləmək olmaz ölü həyat yoldaşı ilə. Qotardı getdi. Etqavtdasan. 10 gün qalma sonra. İbn Abbas etqavtdan çıxdı. Elə hara gedirsən? Biz qardaşımın ehtiyacını ödəməyə gedirəm. Mən eşitdim ki, Allah Rəsulullah belə deyir. Çünki o ehtiyacı var bu İbn-dən başa. Gəlib ondan kömək istəyəcəyi ehtiyacı var. Deyir, mən eşitdim ki, Allah Rəsul deyir ki, kim bir qardaşına ehtiyac ödəmək üçün onun yanına çıxarsa, Allah nə deyir? Deyir, bu mənim üçün deyir, bir ay bu məsətdiqaf etməkdən daha sevimlidir. Başqa bir hədisə gəlirik. Allah razı olsun. Kim bir qardaşın ehtiyacını ödəməyisə, onu da çıxarsa, ta ehtiyacı ödeyənə qədər Allah onun qədəmlərini qiyamət günü sabit eləyər. Yəni Sırat körpüsünün keçəndə. O gün nə qədər olacaq insandan ayaqları sürüşəcək. Lakin kim qardaşının ehtiyacı ödəmək üçün çıxarsa və o ehtiyacı ödənlərsə, qiyamət günu ayaqların sürüşdüyü, qədəmlərin sürüşdüyü gün onun qədəmləri sabit qalacaq. Yəni Sırat körpüsündə. Görün necə böyük fəzilət. Deməli bir misal məmən öz dostlarının öz müsəlman qardaşlarının ehtiyacı ödəməyə həris olmalıdır. Onlara xeyir görməyə, fayda verməyə görə həris olsun. Bax, bu da bax dostluğun, qardaşlığın ədəblərindəndir. Həmçinin qardaşlarım, ədəblərdən qardaşların üzrlərini qəbul etmək. Xəta eləsə, gəlib səndən üzrxaqlıq istəsə, bir müsəlman qardaşın və ya bir dostun onun üzrünü qəbul et. Balaca olsa da belə. Əki demə ki, belə belə üzrdür, mən bunu qəbul etmirəm. Yox. Üzr gətirdə qəbul et. Bu sənin 10 arasını məhəbbət sevgini artacaq, hörməti artıracaq. Yoxsa bəzi adamlar gəlir, 100 dəfə üzr yeyəsən, nə qara şey yoxdur, mən bu üzr qəbul eləmirəm. Üzür xaqlılıq gətirsən, qardaş, vallahi buna görə dedim, buna görə oldu və səhv eşitmirsən, səhv görmürsən, yox, mən elə deməmişəm, xeyir yoxdur, adam üzrünü qəbul eləmək istəmir. Yox, elə olmaz, olmaz. Bu ədəbdən deyil, bu dostluğun, qardaşlığın ədəbindəndir. Demə, yaxşı dost, qardaş olmamısan. Üzurlara gətirmək lazımdır. Dedik ki, sən xəta etdiyin zaman səninlə muamilə olunmağını sevirsənsə, Əgər üzr xahiqləsən və üzr axtarmaq istəyirsənsə, sən də insana elə rəftar elə. Birimiz xata eləndə üzr gətirsək, istəyimiz nədir? İnsanların bizdən bu üzrü qəbul etməsi. Yoxsa də insana qarşı gəlir belə olacaq. Xata etdi, gəldi üzrünü bildirdi. Balaca da olsa belə qəbul etmək lazımdır, çünki bu dostluğun, qardaşlığın ədəblərindəndir. Həm də ədəblərdən ziyarətləşmək, qardaşları, dostları ziyarət etmək bu da böyük bir ədəblərdən, əzəmətli bir ədəblərdəndir. Peygamber sallallahu alayhi ve sellem hədisindən buyurur ki: Deyir, ki, bir kişi bir kənddə olan qardaşını ziyarət etdi. Və Allah Tala ta bir mələk göndərdi İhsan dilin onun qarşısına. Mələk deyir ki, hara gedirsən? O deyir, "Flan kənddə bir qardaşım var, Allah üçün sevdiyim bir qardaşım var, onu ziyarətə gedirəm." Mələk deyir ki, məgər ondan nəsa qoymusan, saxlayıb onu geri almağa gedirsən? O deyir, "Yox, indi orada kiməsə borc verirsən, əmanət versən, gəyirsən götürməyə." Deyir, "Yox, mən sadəcə onu Allah üçün sevirəm, ona görə gedirəm onun yanına." Mələhə deyir ki, ona qələbədir ki, sənin də müjdə olsun. Onu sevdiyinsə Allah da səni sevdilər. Bax bu ədəblərdəndir. Qardaşlığın, dostluq ədəblərinə ehtiyac və görə getmirsən. Mənim sevdiyim bir qardaşım da Allah üçün gedirəm ziyarətə. Həmin sənin başqa bir hədisə gəlir ki, Allah rəsul buyurur, kim bir xəstəni və ya bir qardaşını, Allah üçün sevdiyi bir qardaşını ziyarət edərsə, bir nidaltı carsa carsa ki, deyər ki, xoş gəldin və gəlişin də xoş oldu və cənnətdə özün üçün bir mənzil hazırladı və fəzilətinə, qardaşlığın ədəblərindən. Bunu qorudun və bu ədəbi yerin yetirdin. Cənnətə sənin üçün yer var. Ziyarətinin faydaları mənədir, xəstəlik, ümumiyyətlə ziyarətinin faydalarından. Arada olan düşmənçiliyi, incikliyi aradan qaldır. Ola bilər müsadəcə mənim. Yusufla aramlı bir dənə problem yaranıb. Düzdür, incimişik, küslüyümüz var da, indi sözümüz səf gəlib. Mən də getdim qardaşdan, yəni Yusufu ziyarət edim. Yusufun mənə qarşı qəlbində o kin külrət gedəcək. İncilik gedəcək. Görürsüz ha, qardaş mənə gəlib ziyarət edir. Xəstələnmişəm və ya bir iş olub, gəlib məni ziyarət edir. Arada ola məhəbbət artacaq. İncilik aradan gedəcək. Bax bu ziyarətin faydalarındandır. Onun ziyarətləşməyi yaxşı idi. Müsəlman öz dostunu, qardaşını gələ həmişə daima ziyarət etməlidir. Onu unutmamalıdır. İbni Məhsud rəziyallahu deyir ki, bax ziyarət etməyin adəblərindən Deyək rədiyallahu hudar biz əgər bir qardaşımızı görməyəndə, onu itirəndə, uzaqlaşəndə ondan bir müddət görməyə bilərlərəm bir misal məmən qardaşlıq dostluğu. Deyirik ki, biz onun yanına gələrdik. Əgər xəstədirsə buna ola nə idi? Ziyarət. Əgər xəstə idisə, gəlib görsək xəstədir bu deyə ziyarət sayılardı. Gəlib görsək məşğul idisə biz bu onun üçün bir kömək olardı. Gəlməsən bir qardaşının evinə görsən məşğuldur, nəsə düzəlidir. Qardaşa kömək eləyək. Bir əgər məşğul olarsa nəy-nəsə bu ona qarşı edib nə olardı? Bir kömək olardı əgər də bundan başqa bir şey olardsa yenə dil ziyarət sayılardı və deyir sən hər dəfə sənin yoldaşın nə qədər səndən çox uzaq yaşayıbsa deyir sən onu ziyarət etməyin səabı daha çoxdur. Bir var burdan bura ziyarət eləyəsən, bir də burdan gedəsən hara, məsələn xırdalana. E, nə qədər dil ziyarət etdin kəsin evi uzaq olardsa deyir bir o qədər dil səab verir daha çox olar. Onca bu ziyarətləşmə, gedib gəlmə bu böyük ədəblərdən faydalılarındandır ki, arada olan sevgi, məhəbbət artır. İncikliq varsa biraz Kim küdrət varsa o da aradan qalxır, çıxıb gedir. Həmçinin bax ədəblərdən icabət etmək, dəvətə icabət etmək. Əgər sən toyuna çağırıbsa və əqiq məclisi çağırıbsa və ya hansı bir məclisi çağırıbsa, çalış ki, ziyarət elə. Gedə onun dəvətini icabət elə. Uzaqlaşma, qaçma. Demək ki, işin var. İşin yoxsa qaraş get. Ola bilər işin ola bilər, təbii ki, vacib işin varsa, sən indi şiva tapa bilmirsənsə, getməyəcənsən. Ən azından üzrxaqlı gətirəcəksən. Yox, əgər heç bir işin yoxsa qardaşım, ədəblərdəndir ki, dostunun, qardaşının ziyarətini, dəvətini geri çevirməyəsən. Ola bilər yemək sürəsən, qonaq çağıb, orucolsan da belə biz fikirləşsən ki, mən orucumu açmasam, inciyər oruc vaç. Necə Allah Rəsulundan gəlir sahabə deyir ki, Əbu Səddəl Xudrir deyir, yemək hazırladım və peyğəmbər sallallahu əleyhi və səlləm dəvət elədim. Və deyir, Allah Rəsulullah sallallahu əleyhi və səlləm gəldi və bir neçə əsabi ilə. Tək gəlmədi. Bütün səhabələrlə gəldi. Deyər, o zamankı kimi yemək qoyuldu süfraya. Kişilərdən biri dedi ki, mən orucum. Qonqlardan biri qayıdı ki, mən orucum və Allah Rəsuluna buyurdu ki, salavat ödərim. Deyər, qardaşını siz qonaq çağıryıb, sizi dəvət edib. Və sizə görə əziyyət çəkib. Yeməyi hazırlatdırıb. Deyər, orucunu aç. İstəsən o gün əvəzən başqa oruç tutarsan. Foda məziyyət çəkib. Heç kimin hadisələri yaramız qarış orucum. Ha bu hazırlığı görüb də At orucu var, alhamdülillah. Fərz orucu deyilsə, vacib oruclardan deyilsə, hətta ki, insan kəffarəsi var, nəzri var tutub və qəza orucu var, o başqa məsələ. Amma nafil orucdursa qardaş. Sən norucunu aç. Ma adam ki, əziyyət çəkib. Sizin üçün yemək içməyi hazırlayıbsa, yaxşı olar ki, atsın. Yəni qəlbinə bir şey düşməsin. Birdən çək-çək fikir, fikirləşə bilər də, yəqin qardaşına yeməyi xoşuna gəlməyib. Sevməli bir yeməkdir. Baxma deyib pis ola bilər. Və ya deyəcək ki, bu niyə açmır? Yəni -niy niyə niyə görəsəm ki, başqa saharda açıq, yiyirəm olanda açmır. Hər şeyə gələ bilər, ağlayırsa gələ bilməz. Bu şeyin qarşısını almaq üçün sən orucu vaç. Ən azından mük əziyyət çəkib sənə görə hazırlıq görüb. Həmçinin qardaşlarım, bax qardaşlığın, dostluğun, ədəblərindən qardaşının, dostunun ailəsən qarşıda diqqətli ol. Onları ikram elə onun əhli beyitinə. Övladlara gələrsə hərəsini misalsız nə olur da görürsən uşağa gəlir, alıb konfeti, niyə filan qardaşının dostunun övladıdır. Yaxşılıq edirsən. Onun əhline, övladlarının yaxşılıq etməyin ona qarşı olan nədəndir? Hörmətdən, diqqətdəndir. Bu, ədəblərdəndir. Belə dərsəsə o adamın da sənə qarşı olan məhəbbət səviyyəsi artacaq. Məsələn, kimins övladına yaxşılıq etsən, ən azından bir başına bir sığal çəksən, bir əlinə bir məsələn bir konfet versən, o uşaq sevinəcək, sevinəcək. Valideyn görüb o da sevinəcək. Ki, bax, qardaşın, dostun, mənim övladıma qarşı belə diqqətçildir. O qəhvətdir, yəni 20 qəpiyə, 1 manat. Misal olaraq deyirəm. Bir şey deyildir, deyil, düzdürmü qardaş? Amma söhbət nədən gedir? Ədəbdən. O mənim dostumdur, mənim yoldaşımdır. Mən onun ailəsinə qarşı da belə olmamalıyam, ədəbli olmalıyəm. Belə olanda dostuq, mecbançılıq, sevgi, ülfət artacaq. Ədəblərdəndikil qardaşının dostunun ailəsinə qarşı da özün diqqətli olsan, onlara da ikram eləyəsən. Və həmişə ədəblərdən qardaşların, yoldaşının, dostunun dünyasını dəyişəndə ona qarşı da yəni vəfalı olmaq. Ölümündən sonra da ona qarşı vafallı olmağın. Bax, sələflər, salihlər belə olublar həmişə. Dostlarını, tanışlarını itirəndə bir müddət insanlardan uzaq durarlar. Təbii ki, cəmat və cümə namazını tərk etməmək şərtiylə. Bir müddət insanlara qarşımazlar. Öz qəm-qüssəsini, hüzünlüyü bildirərdi ki, mən dostumu itirmişəm. Mən yoldaşımı, qardaşımı itirmişəm. Bizlərdən bəziləri dostsuz, yoldaşsız dünyasını dəyişəndə və bir yaxın qardaşı, cənazədən sonra bu adam elə bir həmin adam deyil. Getdi, yediyi işdi, futbolunu oynadı, gəzdilə bir bu adam can azadan gəlməyib. Elə bir öz dostunu itirməyib, amma sərəflər elə olmazlar. Bir neçə gün qəm-qüssələ gəzərdi ki, bildirərdi ki, mən dostumu, yoldaşımı itirmişəm. Bəlkə bunun kimi dostum olmayacaq. Onun yerini verən başqa bir qardaş rast çıxma gəlməyəcək. Öz qəm-qüssəsini bildirərdi ki, mən dostumu, yoldaşımı, sevimli qardaşımı itirmişəm. Bax bu da ədəblərdəndir ki, ölümündən sonra da olsa ona qarşı vəfalı olsan, sən də ki, bir olanda ona qarşı vəfalı idin, onu sevirdin, öz sevgi məhəbbətini bildirirdin. Öləndən sonra da ona qarşı gələ vəfalı olasan, bu dostluğun ədəblərindəndir. Hətta həmişə ailəsən qarşıda vəfalı olmaq, özü yoxdusa, sən varsan, dostusan, yoldaşsan, qardaşünsən, lazım onu ziyarət etmək, ehtiyaclarını soruşmaq, ehtiyacına ödəməyə həris olmaq, tələsmək bu qardaşlığın, dostluğun ədəblərindəndir. Allah təala həmçəhalata bizə dostlarımıza, qardaşımıza qarşı ədəbli etsin. Amun. Həm ki ədəb olmaq, ədəbli olmaq böyük nemətdir, əxlaqdır. Allah rəsulun ən çox sevdiyi əməllərdəndir və təbii ki, qəmiyyət günü mizan tərəzidə kimin yan yəni, tərəz ağır gəlməsini istəyirsə, gözəl əxlaq sahibi olsun və biz də qardaşlarımıza, dostlarımıza qarşı belə olaq, o ədəbləri qoruyaq, saxlaq. Allah təala eşitdiyimiz, eşitdiyimiz bu məsələləri də bizi faydalı etsin, bizi müvəffəq eləsin. Bu bunu həyata keçirməyə, yaşamağa həm də deyir dostam, qardaşım, lakin həm bunun altından çıxa bilmir. Çünki həmişə deyəndə ki, qardaşlıq deyəndə ki, dostumsan deyirəm, o sözə dilivə gətirmə çox. Dost deyirsənsə, onun yanında durmaq lazımdır. Məsuliyyət Flancest mənim dostumdur. Ağır sözdür. Dedinsə gələ dağda durasan, qardaş. Allah təala bizi sadiqlərdən etsin. Subhanakallahumma və bihamdik, əşhedü an la ilaha illa entə, əstəğfirukə və atəbə.